Qəbələnin Laza kəndinin əhalisinin ötən gün, avqustun 14-də turistləri kəndə buraxmaması ilə bağlı sosial şəbəkələrdə iddia yayılıb. İddialarla bağlı yayılan görüntülərdə kəndin girişində sakinlərin toplaşdığı və polis əməkdaşlarının cəlb olunduğu görünür. Kadrları lentə alan şəxs iddia edir ki, hadisə yerinə gələn polis əməkdaşları da kəndə girişi qadağan edən sakinlərin haqlı olduğunu bildirib. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimai Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev açıqlama verib. O bildirib ki, Laza kəndində yolun darlığı avtomobillərin hərəkətində çətinliyə səbəb olub və buna görə yerli sakinlərlə gələn turistlər arasında sözlü mübahisə yaranıb. Stat, əraziyə cəlb edilən polis əməkdaşları, eləcə də digər aidiyyatı qurumların əməkdaşları həmin şəxslərlə profilaktik söhbət aparıb və görülən zəruri tədbirlərlə nəqliyyatın axını bərpa edilib. Həmin vaxt hər hansısa bir insident qeydə alınmayıb. Statın sonu. Axın yolu bağlayıblar. Özləri öz başlarına deyirlər ki, girmək olmaz. Kənd kəmatıdır. Yolu bağlayıblar ki, kəndə narahatçılıq verirsiniz. Özlə bazar gəlir. İnsanlar gəliblər şəhərdən, o boyda kilometr yol gəliblər. Yəni, maşınlarda adətən ailələrdir. Bağlayıblar, polis də gəlib. Əllərində heç bir kağız olmadan deyir, hədə cəmaat narazıdır da, girməyin. Sen bu başa. Ben de. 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 Ben de.